Tibb ictimaiyyəti Skittles konfetlərinin Rusiyada satışını qadağan etməyi təklif edir, çünki onlar hesab edir ki, Skittlesların istifadəsi nəticəsində gələcəkdə qızlarda sonsuzluq yaranır. Qadağaya dəstək verən həkimlər hesab edir ki, uşaqlar bu konfetləri yeməməlidir. Rəngli konfetlərin tərkibində olan E171 boyası, yəni titan dioksid, uşağın bədənində toplana və xərçəng riskini artıra bilər. Başqa bir səbəb isə qastritdir. Hədsiz turşulu şirniyyatlar bədəndə yaratdığı reaksiya nəticəsində allergiyaya səbəb olur. Rusiyada Skittles-ı Mars şirniyyat şirkəti istehsal edir. Həkimlərin tələblərinə şirkət nümayəndələri belə münasibət bildirib ki, Skittles və bütün qənnadı məlumatların tərkibində E171 daxil olmaqla sintetik qida rənglərindən istifadə etmirik. Məhsullarımızın istehsalındakı bütün ingredientlər Avrasiya İqtisadi İttifaqının və Rusiya Federasiyasının normativ sənədlərinin tələbinə uyğundur. Buna baxmayaraq bir çox bloqerlər mağazada satılan Skittles-lara yaxınlaşır, videolarını çəkir və qablaşdırmanın tərkibində həmin maddələrin olduğunu sübut eləyir. Xatırladaq ki, 2023-cü ildə Kaliforniyada böyrək, tiroid və mədə bağırsaq xərçəngi, eləcə də əhval pozğunluğu yaradan Skittles konfetləri dövlət tərəfindən qadağan edilib.